Amerika Birleşmiş Ştatlarının vətəndaşları növbəti prezidentini seçəcək. Seçkilərdə Respublikaçı Donald Trump və Demokrat Kamala Harris arasında gərgin mübarizə gedəcək. Erkən səs verməyə oktyabrın 26-sından start verilib. Seçicilərin 78,1 milyona yaxını prezident seçkiləri ilə bağlı artıq səs veriblər. Məlumata əsasən onlardan 55% bunu seçki məntəqəsinə gedərək edib, 45% isə səslərini post vasitəsindən göndərib. Erkən səs vermədə iştirak edənlərin 52% kişi, 44% qadındır.